7'ye 15 dakika işlemiş. Evde oluram. Bu hele yoktu. Salam. Salam. 7'ye 5 dakika kalıp haradasan? Ne olup ki? Bu ben verdiğim sualın cevabı değil. Mehman, işten çıkıp eve gelmişim. Ben de işten çıkıp eve gelirim ama 7'ye 15 dakika işlemiş artık evdeydim. Mehman, sen öz iş yerinden benim iş yerimi bir tutma. Sen iş yerinde buradan burada, 15 dakikadan sonra evdesin. Benim ise iş yerim uzağdadır. Özde özün yakışı bilirsen ki saat 6 tamamda her yer tıkacdı şehirde. Ben işten çıkanda da her yer tıkac olur. Bəs necə olur ki? Ben vaxtında eve çatıram, sen yok. Deyim sana necə olur. Çünkü ben sizden farklı olarak tıkaca düşende səbirle öz yolunda gözlüyorum. Hamı deyicek ben de elə. Yavaş yavaş səbirle, aramla maşını sürüp eve gelirim. Day sizin kimi karşı yola çıkıp maşını sürmürəm milletin üstüne. Elə tıxacı yaradan da sizin kimlerdir. Harada ki sürətlə sürmək lazımdır, o yola çıkıp 40'la maşını sür. Uf, Mehman, onsuz işten yorgun arğın gelmişim. Ne demek istiyorsan? Ben demek istedim ki 7'ye 15 dakika işlemiş evde olmak lazımdır. Mehman, ben hemşe bu vaxt eve gelirim. Ne yaxşı, ne yaxşı, illi ayda bir dəfə Mehman müəllim eve vaxtında gelip. Ona göre de bütün bu vəziyyətler yaranıb. Benim istediğim odur ki 6'da iş tutarır, 7'ye 15 dakika işlemiş artık evdesin. Uf Mehman, uf! Uf. Vuy nana. Salam benim balam. Salam. Size kimse lazımdı? Bana cesaret müəllim lazımdı. Hele gelmeyeyim cesaret müəllim. Geç gelir. Birazdan harda olsa gelir. Ular beni burada gözleyin. Buyurun. Çok sağ ol. Siz onun qohumusuz? Yok hala ne qohumu? Hərəkətlərindən necə də cəsarət müəllimi oxşuyor. Nə oldu? Mehman, hazır olurdu 2 dəqiqə düz gətirirəm. Bir daha səhər yeməyi verəcəksən, o da 2 saatdır. Mehman, nə olar səbrin olsun, da hazırlayıram, görmürsən? Görürəm necə hazırlayırsan. Yemək hazırlayan kəs ərindən tez oyanar, gələr yeməyi hazırlaya, əri də gələr, hazır yeməyi görər, yiyər. Ay, Mehman, yaxşı da. O qədər danışırsan ki, çaşıram, özümü itirirəm, işimi də görə bilmirəm. Mənim başıma onu sənə sərf eləmir axı. Mehman, ildə ayda bir dəfə mən yeməyə gecikdirmişəm. Dünyanın axırı gəlməyib ki. İşdən gec gəlirsən. Yuxudan gec uyanırsan. Yeməyi gec verirsən. Bunun hansına dözəsən? Mehman, axşam evə gec gəldim biraz. Özün də bilirsən, işdə gecikdim. Ondan sonradakı yuxuya gedə bilmirdim. Gec yatdım, səhər dura bilmədim. Yoxsa başqa vaxt səni yuxudan oyadan mən deyiləm. Mən özüm onsuz da hamıdan tez yuxudan oyanıram, sadəcə nə bilim, yerimdə işələmirəm elə. Alo, Müsahiyyə, sabahın xeyir. Yatmamışdın. Narahat eləmirəm yəqin ki. Səhər-səhər kimi yuxudan oyatsan, narahat eləyərsən ki, heç kimi, hamı səhər desən durur, oturur sənə zəng kimi gözləyir kənan. Yox, istədim səhər-səhər zəng edib sənə səsi eşidim. Yox, narahat olma, məndə abunədir. Şirkət işi belədir ki, çox danışmalı olursan, mən də məcbur olub abunəyə keçmişəm. Əlbəttə, əlbəttə, sən kontrı qızlara xərcləyirsən, şirkət üçün xərcləmirsən ki. Neyə lazımdır? Danış. Hansı şirkətdə işləyirəm? Yox, mən şirkətdə işləmirəm. Mən şirkət işlədirəm. Ne? Əlbəttə şirkətimiz var, əlbəttə. Sənin şirkətin var, mən sənin şirkətində işləsəm, həmin günü ərzəmi yazıb işdən çıxaram. İşçilərdir də, pisi də var, yaxşısı da var, bir təhər yola veririk. Sənə maraqlı bir hadisə danışım. Bayaq, Chrysler'imi şirkətinin önündə saxladım. Əlbəttə, Chrysler'im var.
Yo, ben sadece sade adamım. Her şey demeye hoşlanmıyorum. Yalansa seni sade ilan vursun. Bir de ne? Tökülmüş çeşkadı, yeşkadı, mişkadı. Ondan varındı. Günde onu eliysen ne bileyim Chrysler, ne bileyim ne? Hə, Afaq. Sən onu mənə dünən artıq danışmışdın, hə? Telefondan ayrılır ki, bir dərdini deyəsən. Neyim, mehman? Özü zəng eləyib də. Sənə 50 dəfə deyilib ki, çox danışanlarını de ki, mehman çox danışanda əsəbləşir. Hə, Afaq. Yo, eşidirəm. Fikrim səndədir. Hə, yəqin imkanları çatmayıb da, hər şey ola bilər. Neyse, səhər tezdən məncə qeybətə keçirir, heç yaxşı şey deyil. Yaxşı, Afaq canım, mən işə gecikirəm. Axşam zəyinləşərik, yaxşı? Yaxşı, öpürəm səni, çox sağ ol, sən də. Yarım saatdir telefonda asılaşıb qalmışam. Nə deyim, mehman? Deyim ki, zəng eləmə. Səhər yuxudan gec durur. Yeməyi gec hazırlayır. Hanı şəkər tozu? Mən şirin çay eləmək istəyirəm. Ağaram, qənd tökürüm. Al, qənd. O sənin işindir, özün alardın. Hələ biz işə getməmişik. Saat 10 olur. Hanı uşaqlar? Bunlar nə vaxt duracaqlar? Nə vaxt yemək yiyəcəklər? Nə vaxt hazırlaşacaqlar? Mehman, uşaqları səhər tezdən yuxudan oyatmışam. Əl üzlərini yuduzdurmuşam. Qeyimlərini də qeyiniblər. Birazdan sonra gəlib oturacaq süfrə başına. Öz də Vagif müəllim zəng eləmişdi. Dedi ki, onsa bu gün onların dərsi yoxdur. Niyə? Çünki məktəblər arası yarışma keçiriləcək. Saat 10-da uşaqlar məktəbdə olmalıdırlar. Ana, Firuz ayağa qalxmır. Niyə? Deyəsən, xəstələnib. Ananın baş açılır ki, telefondan işləm, bilsin. Yaxşı da, mehman, onsa həyəcanlıyam. Kim sağlamdır, kim xəstədir? Salam Ceyda. Salam. Muştulluğumu ver. Niye? Ne olub ki? Ben ata olacağım. Doğrudan. Çok sevindim. Tebrik ederim. Çok sağ ol. Çok sağ ol. İnan özüm... İni heyecanlıyam. İni heyecanlıyam. Heyecanlanma. Zeng vurup Efsane Hanım'ı tebrik edeyim. Yok. Lazım değil. Bilirsen Efsane ile bilir ki o hamilə deyil. Amma mən bütün varlığımda hiss edirəm ki, o hamilədir. Yox, çox sevindi. Hə, mənə demirsən. O qədər həyəcanlanmışam ki, sevinçdən gözüm heç nəyi görmür. Bizimkilər yoxdur. Yox, hələ gəlməyiblər. Bu kimdir? Cəsarət müəllimi gözləyir. Salam. Aleyküm, mən. Cəsarət müəllimin qohumusuz, hə? Yox, hala, Filfil o. Qohumu deyil, hə? Amma naysa. Dərinlə nəfəs al. Bıraq, nəfəs al. Bıraq, özgür. Vəziyyəti necədir? Qızdırması var, hə? Bayrı gələk, bıraxmayız. Ona mən bir gün zəng eləyib deyərəm Faqib müəllimə. Hə, icazə alaram. Həkim, bəs uşaq niyə belə soyuqlayıb? Nə olub ona? Çünki nəzərətsiz bıraxırsız. Tərləyəndə su içməməlidir. Futbol oynayanda maykasını dəyişməlidir. Firuz, balam. Sən dünə futbol oynamışsan? Hə, sormuşsun, o soğuk söz demiş. Görürsən, həkim də mən deyəni deyir. Uşağı nəzarətsiz bıraxmaq olmaz. Bütün günahlar hamısı səndədir. Ananın işi! Ananın işi uşaqlara baxmaqdır, atanın işi isə işləməkdir.
özümə niyə düşmüsən ki, Mehman? Mən hardan bilərdim ki, Firuz məktəbdən sonra gəlib futbol oynayacaq? Evdə olsaydım bilərdim. Mehman. Ay Mehman, ondansa get oğluna başa sal ki, futbol oynayandan sonra soyuq su içməzlər. Mən deyirəm, mənə qulaq asmır. Burada Firuzun heç bir günahı yoxdur. Günah hamısı səndədir. Sən evində, vaxtında olsan, belə işlər də olmaz. Mehman, elə nə olur mənim üstümə düşürsən, nə olur mənim üstümə düşürsən? Sənin bircə dənə dərdin var bu həyatda. Sən istəyirsən ki, mən işdən çıxım, gəlim oturum bu evdə. Bəli, sən evdə olsan, mən də uşaqlar üçün rahat olaram. Salam aleyküm, Cəlil xanım. Salam. Kim var, kim yox ofisdə? Bir nəfər gəlib sizi gözləyir. Bu inanın. Bu kimdir, da? Məzəni dolana, mənim otam. Sən hardan mənim oğlum oldun, da? Filfilo, necə yəni hardan oğlun oldum? Mənim anam öldü. Öləndə son vəsiyyətində məni yanına çağırıb dedi ki, get otamın yanına, o səni çölə atmaz. Buyurun, mənim oğlum. Cəsarət müəllim, bu sizin oğlunuzdur. Əslində, bilmirəm. Bunu nəsə bir şübhələr var içində. Amma danışığından hərəkətlərinə yaman oxşayıram. Mən sənin üçün doruqmuşdum, mənim ota. Sən mənə bax, mənim oğlum. Sən adın nədir, hə? Mənim adım Dayanat, Dayanat. Dayanat. Dayanat cəsarət? Hə. Hacı da oxşayır. Dur hələ. Can, məni bana! Alo? Salam Vaqif müəllim. Mehmandır. Hə, sağ olun, siz necəsiniz? Vaqif müəllim, bizdə bir problem çıxıb. Firuz... Hə... Qızdırması 39-a yaxın idi indi, yavaş-yavaş düşür. Yo, yo, narahat olmayın. Sadəcə demək istəyirəm ki, bugün dərsə gələ bilməyəcək. Üzürlə hesab eləyin. Hə, sağ olun, təşəkkür edirəm. Hə. Hə, sağ olun. Hə, hə. İcazə aldım. Hə, anacan. Yox. Uşağın qızdırması çox qalxıb. Hə, çox özüm pis eləyir. Sən çatırsan, nə olar tez gəl də. Yaxşı, işə gecikirəm, nə olar tez. Yaxşı, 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 öpürəm, öpürəm. Gecikə bilmərəm, sağ ol. Pah! Mənim günümə bax da. Uşağın anası işə gedir, nənəsi gəlib uşağa baxmalıdır. Biznes woman olub. Mehman, sən olsa dünəndən bəri dərə düşmüsən mənim üstümə. Hə, hə Mehman, sən düz deyirsən. Mən uşaqlara baxa bilmirəm, sənə qulluq eləyə bilmirəm. Hə, nə deyirsənsə, düz deyirsən. Yox, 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 mən səhif eləyirəm. Düz söz adamı yandırır axı. Əfsanə, əsəbimdən partlayıram. Mehman əsəb körləməqdə nömrə birdir. Amma bu dəfə ağ oldu. Neyini baxın? Neyini bunlar artıq? Mənə deyir ki, işdən evə tez gəl. Yeməyi vaxtında hazırla. Telefonla az danış. Nə bilim, uşaqlara yaxşı baxa bilmirsən. Söz tapa bilmirəm hirsimdən. Söz tapa bilmirəm mən. Hələ sənin aslandan xəbərin yoxdur. Bütün günə ağzına düşüb ki, sən... Hamiləsən, əsəblərimi pozur bütün mənim. Nədir, nədir, bircə dəfə ürəyim qalxın. Böyük ol. Ha, Əfsanə, hamiləsən? Dəli olursan, yəkənə, nə hamilə? Elə belə evdə ürəyim qalxdı, ondan sonra bu başladı ki, sən hamiləsən. Deyirəm, biz bu kişilərlə hara qədər gedə biləcəyik? Sənə bilmirəm. Amma mən Aslana sözü bir dəfə deyirəm. Bununla da məsələ həll olunur, gedir işini dalıca. Bu hamiləlik söhbəti düşüb ha ortaya. Mən Aslanın ağzını yuma bilmirəm ki, bilmirəm. Mən heç işləyə də bilmirəm. Fikrim qalıb evdə. Virus xəstələnib, qızdırması qalxıb. Firuzun qızdırması var? 39. Nə danışırsan? İşə niyə gəlmirsən? Yerə gedəvə də.
Əfsanə, bəs mənim əvəzimə kim işləsin? O qədər işlər tökülüb qalıb. Yaxşı ki, anam gəlib bizə. Səhər də həkim çağırdı, uşağın eynəsini vurdu. Dedi ki, axşama düzələcək. İnşallah, yaxşı olar. Fikir eləmə. Yaxşı, sən uşağın qızdırmasını qaldırıblar göyün 7-ci qatına. Bu bekarçılıq da öldürəcək məni. Heç bilmirəm nə edim, nə işlə məşğul olum ki, bekar qalmayım, darıxmayım. Yox, gərək nəsə elə bir işlə məşğul olum ki, həm yaxşı pul qazanım, həm də bu bəzi ağzı göyçəklər baxanda desinlər, Əjdər müəllimə bax, gör nə işlə məşğul olum. Hı. Nə oldu arvad? Firuz o zoğallı çay içdi hamısı. Sizin dərdinizi öldürəcək mənim. Niyə? Nə oldu yəni? Nə oldu? Nə oldu? Di görüm nə oldu gəndə? Niyə sən o maşına nəzarət eləyən oğlanın vurdun gözünü partlatdın, hə? Yaxşı elədim. Əcəb. Maşını parkovka eləyirəm. Deyirəm ay kişi bax ki nə. Maşın dəyməsin. Deyir ver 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 ver. Birdən maşını vurdun maşına. Dəyəndən sonra deyir, dəydi. Nə olsun? İndi mən bunun gözünün altını vırım, dağıtmayayım, neyinim? Dəmirdir də, dəmiri düzəltmək olar. Amma insan qəlbini düzəltmək olmaz, ay Əjdər. O da gözdür də, sağalıb gedəcək. Allah, mən səndən heç baş aça bilmirəm. Yaxşı, birdən o səni vuraydı. Kimi? Məni? Ha. Ölmüşdü Əjdər, ha. Ha. Sən mənim qolumun gücünü bilmirsən. Mənim qolumda olan güc var, ha. Məhəmməd Əli də elə güc yoxdur. Məhəmməd Əli də yoxdur? Ha. Nə danışırsan? Bəs necə? O boksçu da ya. Ha. Nə olsun boksçudur? Mən o boksçudan nəyim əskiydi? Ha. Boksçu? Ha, boksçu. Sən bir dəqiqə tavaxıl elə, Dilbər xanım. Bir dəqiqə tavaxıl elə, bu saat... Neyin mi fikrindəsən? Ha. Aa, Salman, salam. Necəsən, abala? Sağ ol, sağ ol, yaxşıyam. Mənə bax, Salman, bu Əli İsmailov var, boksyor. Hə, hə, tanıyırsan da onu, hə. Sən mən onunla döyüşün təşkil eləyə bilərsən. Aa. Ona nə zarafat, ona zarafat zad eləmirəm, ciddi deyirəm. Bir dənə mənim döyüşümü təşkil elə onu ilə. Ha, ha, sən bir dənə zəngili onunla danış, gör nə deyir. Əgər razıdırsa mənə xəbərlə. Mən də gedim tez bu boks əlcəyindən zaddan boksa lazım olan ləvazımı atalım, başlayaq sənəm məşqə. Oldu iyi? Yaxşı. Gözləyirəm zəngül, biraz tez elə yenə. Yaxşı, sağ ol, sağ ol. İndi sən baxarsan, mən o Əli İsmailovla döyüşə çıxım, sən də baxçına görərsən. Nədir? Sən mənə sübut eləmək istəyirsən ki, Əli İsmailov səndən güclüdür, yoxsa səndən zəyif? Mən sənə sübut eləyəcəm ki, mən necə gücüm var. Ha? Ha? Ay Əjdər. Ha? Cavan gedər sənə, bu yaşda gedərsən. Yazıqsan ay Əjdər. Ay var, işdən keçib. Su girdi qaba, oldu içməli. Mən onunla vuruşacaq. Ha, bir dəqiqə. Tavaxıl elə, tavaxıl elə. Hə, Salman. Danışdın? Nə dedi? Əla, vəssalam. Narahat olma. Narahat olma, gözləyirəm səni. Tez, mən bu dəqiqə durub gedirəm, bütün nə lazımdır boks üçün, hamısını allam, gəl bizə. Mehman gələ, hə. Gəl başlayaq məşqlərə. Mən göstərərəm o Əli İsmailə. Oldu, sağ ol. Vəssalam, Əlva. Buz tərpəndi yerindən. Mən sənə göstərərəm dəmir əjdəri. Dəmir əjdər necə güclə çıxacaq o ringə. Maşallah, maşallah, ay dəmir əjdər. Görərik səni ringdə inşallah, yerindən sürünməyivi. Dilbərin üstünə düşməyimə baxma. Mən əsr işimi tapdım. Bax, mənim olam, mən ha fikirləşirəm, haya adama salmaq istəyirəm ki, hardan mənim belə oğlum, bax, hardan mənim belə bir oğlum oldu, yadıma sala bilim. Mənə bax! Sən dəqiq bilirsən, mən sənin oğlun deyiləm. Yox, onu dəqiq bilmirəm də. Kə
Can benim oğlum! Vuy! Bunlar ata oğul çıxdılar ki. Mən bilirdim ki, cəsarətin şəkil çəkdirməyin axırında nəsə olacaq. Aslan, hə? Bu nədir səhərdən əlində tutub saxlamışsan? Hə, bu... Uşağım üçün paltar almışam. Bak, nə gizir? Bəs, sən... Aslan, hə? Sən üçün onu? Hə, yox da olacaq. Əfsanə, hamilədir. Yaxşı. Ay, nə gözəl. Təbrik edirəm. Sağ ol. Sən əminsən, həkimə gedib yoxlatdırmısınız? Düzdür, əfsanə həkimə getmək istəmədi. Amma mən onu mütləq məcbur edib həkimə aparacam. Hə, tək hər şey yaxşı olsun. Yaxşı olar. Deyəsən, bir az düzəlirsən, hə? Ay, nənə, xəstələnməyim nəsə çox əziyyət verdim. Heç əziyyət izadı yoxdur mənim balım. Daha heç zaman xəstələnmə. Sən onu bilirsən ki, qızdırma insanın bir neçə günahını yox, hə? Görünür ananın sözünə qulaq asmamışsan, hə? Tərli-tərli futbol oynamışsan. Bir deyiləməyəcəm, söz var. İstirsən, sənə zoğalı çay gətirim. Yox, nənə, əziz çəkmə. Nə əziyyət, ay bala? Bu dəqiqə gedib sənə çay gətirərəm. İş olar, yine alsam başım şişdi. Burada qızlar yazı işləri görürlər. Qızlar, tanış eləyim, Vüsalə. Vüsalə... Bu qızlardakı mənim işçilərimdir. Əfsanə və yeganə. Nə? Ayda, nə yaxşı. Həmişə belə mehriban olasız. Kənan, yerə nə baş verir burada? Bax, görürsən, o qədər səmimi ki, bu boyda müdür olmağıma baxmayaraq, mənə icazə vermişəm ki, Kənan desinlər. Gedək, sənə başqa işçilər də göstərim. Hə, gedək Kənanım. Əfsanə, eşitdin də? Kənanım, gedək. Yenə qıza görə sən nə deyib? Kənan da bilmirsən. Yenə yalandan deyib ki, mənim şirkətim var. Bu yazıq qız da inanır ona. Salam. Əfsanə, həyatım necəsən? Aslan, sən burada nə bilirsən? Heç elə-belə gəldim ki, səni görüm. Görüm necəsən. Salam, yeganə bacı. Salam. Əlimdəki nədir? Əlimdəki, deməli, buyur mağazaya getirdim özümə köynəyi almağa. Köynəyi aldım. Orada mən, yəni, alacağım xırda pul qaldı. Satçı dedi ki, xırda pulum yoxdur, onun əvəzinə nə verim sizə? Dedim, nə sirsiz verin. O da gör, nədir? O da çıxardı mənə. Uşaq paltarı verdi, bak. Bizim lazımımız ola. Aslan, mən sənə min dəfə dedim ki, mən hamilə deyiləm. Baba, mən kitablardan birində oxumuşdum ki, əgər bir xanım heç nədən əsəbləşirsə, hamiləlik əlamətidir. Aslan! Bax, əzizim, darıxma, sənin üçün rahat olsun deyib döşəklə getmişəm. Of! Məni incitməzsin. Bax belə, yeganə bacım, mən gedirəm. Əfsanəni sizə tapışırıram, xayiş edirəm, müqayyət olun, rica edirəm, ağır şey götürməsin, əgər ürəyim bulanırsa, qəti fikir eləmək. Axşam turşu da alacam ki, ürəyim bulanırsa. Aslan! Və bir kitab oxumuşam ki, əgər ürək çox bulanırsa, deməli, oğlum! Aslan! Gördün yeganə. Ay, qız, neynəsini? Aslan sevinir də. Elə zəng eləyim, görüm, virusun qızdırması düşdü, yoxsa yox. Əyəllah, işlər qalay, işlər. Sol, sağ demədi mənə, sol. Sağdan fuq, əyəllah. Soldan, super, sən mükəmməlsən, əşlər qalay. Salman, nə istəyirəm belə? Bir qafil öpürəm, əyəllah.
Ağaçlar da ağır. Ve katil vur. Ama aldı, sonra vur. Şimdi ise müdafiye otur. Yok bir dakika, bir dakika bala. Bir dakika tabakıyla yine. En yakışı müdafiye hücumdu. Bak böyle. Ağaçlar da ben de yok da. Bak işte. Devam edelim. İşte, ne yapalım ne yakışı olardı. O Ali İsmailov gözüne döndüğüm. Senin baş var. Bir tane zerbe vuruydu. Belki onda ağlım başıma geleydi. Sen nifrinliği tök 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 nifrinliği. Hala. Sağ kok, sağ kok. Sağ. Süper. Sen utanmasın Ejderha. Mükemmelsin, süper. Benim atam. Benim burada ürayım darıq diye. Ben ne edeyim axı sen için burada sen ürəyin darıxdı? Deyirəm, bəlkə qeydan yurğanilərlə şəkil çəkdirək, ha? Adı, Fülfülo, elə bil səni düzəltmək üçün məni qoyublar aparaca, çakka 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 səni kopya eləyiblər, ən uyğun variantı saxlayıblar burada. Can vəni vələ, vəy lələ! Sen de var, benim en büyük arzularımdan biri evlenme arzusu baş vereyim. Ama benim haberim yokmuş. Aslan ne olup ne haşirdin? Ha. Efsane hamle değil. Ona vitamin lazım. Ben de meyve almışam. Şimdi burada doğrayacağım hamsını. Aparacağım efsane. Sol sol sağ. Sol sol sağ. Hayır. Sol sol sağ. Ha ne diyorsun? Ali sənə elə birinci raunddaca yerə sərəcək. Sonra demək ki, Dilbər demədi. Ay, arvad. Mən sübut eləməliyəm. Mən başa düşsəm, mən sübut eləməliyəm, mən kiməm? Mənə bax, Salman. Mən zərbəm bir tona yaxın olar. Olar, olar, Əjdər dayı. Amma gəlir, çoxlu-çoxlu məşq eləyəm. Hazırsınız? Ay, Əjdər. Hə? Bax, deyirəm, ha. Sən məni dul qoyacaqsın. Arvad, sən narahat olma yine. Heç narahat olma. Başa düşdün? Mən onu bir addım da olsa yaxın qoymayacağım. Sən bəlkə dur, al gəldi. Əjdər dayı, amma baxın, zərbəni boşa... Məni yoxdur Əjdər dayı da. Burada yox, orada, orada. Baxın, zərbəniz boşa çıxmasın. Bax, bu başdan deyirəm, ay. Yoxsa yorulacaqsınız. Mənim zərbəm heç vaxt boşa çıxmır, ha! Ha? Sağ, sağ, sağ! Ay, Salman. Ay, Salman. Bəli. Bu yazıq deyir. Gördüm ki, Ali bunu çırpır. Yazıqdır, aradan çıxartmıyor. İşin, işin, Əjdər dayı! At, yenə də məni. Burada yox, orada bırarsınız, değil mi? Patlat, tuz, tuz, tuz. İşin. Bak, bunu da ye, bunu da ye, hayatım, ye. Ah, ben yemiyorum. Yox, sən mütləq yeməlisən. Yeməlisən, ye mənim ağırlı balam. Bak, bunu da ye. Yegənə bacı, yiyirsən? Yiyir, sağ ol Aslan. Bax, yemir. Çünki ona deyil, sənə daha çox lazım. Bu bizim balamıza lazımdır. Yiyirsən? Aslan, mən hamilə deyiləm. Bilirsən nə var? Bax, sən yeməsən, bax, aparacam, verəcəm yeganəyə. Yox, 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 vermələm yeganəyə. Niyə? Çünki bu mənim balamındır. Qaça, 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 gedin balama. Mış olsun. Bu da sənin, ah! Ye bak, hə? Yemirəm. Bak, bunu da mənim xətirimə yedin, nə olar? Aslan, sənin işin gücün yoxdur, yeri gedişimə də. Bak, söz verirəm, bunu da yesən, mən çıxıb gedəcəm. Gör! Yo, yemədim, bunu da ye. Aç, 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 aç. Ay, son, bir dənə də bunu götür. Yaxşı, getdin, getdin. Qalanını özün yiyəsən. Yaxşı, sağ olun, öpürəm. Hamısını yemək lazımdır. Gördün, yeganı. İndi mən hirsləməyim, neyini?
böyük şirkətim var, Kənan. Bəs necə olmalıydım? Mən təkəbbürlü insan deyiləm. Hər şey deməyi xoşlanıram. İşləyirsiniz qızlar. İşləyin, işləyirik, işləyirik, işləyirik. Mənə bax, Salman. Bir şey qalmadı ki. Yox, yox, Əjdər dayı. Hamısını yığmışam. Hər şey hazırdır. Lap yaxşı. Deyirəm, görəsən, biletlər nə vəziyyətdədir? Satılıb, satılmıyor. Narahat olmayın, bu dəqiqə zəng eləmişəm. Mənə deyiblər ki, bütün biletlər satılıb, bir dənə də olsa boş yer qalmayıb. Və hamı bu dəqiqə şok içində düşünürlər ki, bəs bu dəmir Əjdər kimdir ki, o boyda Əli İsmayılovu döyüşdə çağırıb və deyib ki, ona qalib gələcək. Hamı mənim döyüşümdən şəştaq olacaq. Ay Əjdər, gördün ki, Əli səni şirküt edir. Qaç, qaç canını qutar. Mən qaçan kişilərdən döyürəm, ayar var. Dilbər xala, siz heç narahat olmayın. Mən oradayım, inşallah bir problem çıxmaz. Ay Salman, məni dul qoymayın. Gözüm yaşlı qalmasın, ay Salman. Ayar var, ayar var, sənin gözlərin inşallah sevinc yaşı ilə dolacaq. Narahat olma, gedək, gedək Salman, get, şürür. Salamat get. Narahat olmayan var. Qayət ol kişilər. Narahat olun, hər şey yaxşı olur. Cəsarət mənim, baxın, necə ola bilər ki, sizin oğlunuz olsunuz və siz boyda, hə? Hadi, mən nə bilim axı? Bu dəqiqə dünyada o qədər filflo şeylər olur ki. Dünən xəbərlərə baxıram, orada göstərir ki, beş ayaqlı quzu dünyaya gəlir. Ata, mən evlənmək istəyirəm. Məni evləndirərsən, hə? Nə danışın sən, nə evlənmək? Mən heç özüm evlənməmişəm. Sən bir dəfə evlənmişsən da. Ədə, o evlənmək filflo söhbətdir hələ. Sən bu vaxta kimi ardaydın? Necə oldu ki, birdən-birə çıxdın, hə? Ədə, mehman bir dəqiq deyən, sən deyə mənim oğlumu sıxışdırır sanki. Gömrə, mənim boğulur. Nə yaxşı ki, mən səni topdum, ata! Vuy, nələ! Vuy, vuy! Cəsarət müəllim, mən gedim də. Ceyla, ged. Görürsən ki, Cəsarət müəllim başı oğluna qarışıb. Sağ ol. Firuz nə yaman çox yatdı. Görən necədir? Bu ev Firuz? Durdun bala? Bəli. Nənə, anam gül gəlməyə. Yox, ay oğlum, hələ gəlməyirlər. Tərli olarsan, ha? Tas almışam. Hə, indi yaxşısa qızdırma onda yoxdur. Gəsənə biraz yemək verim. Sonra da çay içərsən, dərmanımı da verərəm. Yaxşı, nənə. Anan zəng eləmişdi ki, dedi ki, yarım saata gəlirəm. Mən də gedim də, bala. Səhərdən çıxmışam evdən. Hə, mən balam. Gəl, gedim mətbəxə, sənə gedizdirim. Dur, dur, gedik. Yaxşı, əfsanə. Mən də yavaş-yavaş gedim. Deyəm, deyəm, çıxma. Bir yerdə çıxaq. Mən də gedirəm elə. Qızlar, hara gedirsiniz? Evə Kənan mənim, icazə verirsiniz. Sağ olun. Alo? Nə? Bura gəlirsən? Yox, yox, yox. Əlbəttə, gələ bilərsən. Kənançıq, kim idi? Heç, aşağıdan işçilərin biri idi, evə getmək istəyirdi, icazə istəyirdi. Mən də icazə verdim. Sən necə də cəndilmək müdürsən? Ceyla bura gəlir. İndi mən Ceyla necə başa salacağım? Bəs yaxşı, Vüsaliyə necə başa salacağım ki, Ceyla mənim istədiyim qızdır. Ən azından hər şeyə açıq deyim. Vüsaliyə çıxıb getsin. Uzaqbaşı bir şillə vuracaq da. Nə olub Kənan? Vüsaliyə, bilirsən, sənə bir sirr açmalıyam. Nə sirr? Mənim Chryslerim yoxdur. Hə, nə olar? Bir yerdə alarıq.
İş bununla bitmir. Mənim istədiyim qız da var. Əşi, nə olsun? İndi 21-ci əsrdir. Mən belə şeylərə normal baxıram. Ayda, indi cəla gələcək. Bu qız nə qırsaq qız imiş. Bilirsən, mən sənə əslində ən böyük sirrimi açacağım. Mənim heç şirkətim də yoxdur. Nə? Sən məni aldatmısan? Əclaf! Yaxşı qutardıq. Ceyla bilsəydi ki, mən bura qızla gəlmişəm, sonum olardı. Yaxşı qutardıq. Alo? Gəlmişsən Ceyla, aşağıdasan? Nə? Anan xəstələnib. Gələ bilməyəcəksən. Allah şəfa versin. Görüşərik, görüşərik sən. Alo, Hüsala, qulaq as. Əslində mənim... Hə, mehman. Haradasan? Hə? Tez gəldi evə. Ay, heç ayağım burxulub. Ay. Tıxac var. Həmişə var da, ev yox, tez gəl. Hə, hələlik. Ay! Göyərim də. Alo. Həkim, salam həkim, necəsiz? Hə, yeganədir sizi narahat eləyən. Bizə gələ bilərsiz? Heç, heç ayağım burxulub, ağırdır çox. Yaxşı, təşəkkür edirəm. Gəlin, sağ olun. Mehman yenə başlayacaq. Haradan çıxdı ya bu? Ata, bəs necə oldu sənin bu boydana şirkətin oldu, hə? Əslində, bu gördüyün şirkət mənə sənin babandan qalıb. Vuy, nə? Mənim babam da var. Əlbəttə ki, sənin babam var. Mən göydən düşməmişəm ki, mənim də atam var da. Bəs məni niyə babamla görüşdürmürsən, hə? Səni babanla görüşdürmək əslində problem deyil. Problem... Ona necə başa salacağın məsələdir. Yəni, sən haradan mənim oğlum oldun? O, böyük problemdir. Mən onu necə başa salacaqam? Ali! Deyəmə! Ama buradasan! Bayaqdan səni axtarmadığım yer qalmayıb. Ata, qoyma! Bu, məni səndən oylmaq istəyir. Nə? Dəqiq yana da, mən uzun illər səni axtarmışam, səni tapmışam ki, məni səndən kimsə ayırsın. Sən kimsən, Ada? Mən bu deyanətin atasıyım. Sən mənim atamsın da. Deyanətin atası nə, Ada? Bu, bayaqdan deyanət deyil ki, mən sənin oğlunam, gəlib səni tapmışam. Özə mənə də oxşayır. Sənə deyil? Ha. Hə, ha, o... Ana, o... O yıxılı mı? Çatdı başı. Başa düşdün? İnanma ona. Yaxşı, mən bunun başı çatdısa, bu necə olur ki, mənim kimi danışır, mənim kimi hərəkətlər eləyir? Bilirsən, bu uşaqlıqdan parodiya eləyə bilirik, başa düşdün, parodiya bilirsən də nədir? Artistik eləyir də, artistik, bacarır, hə, hə. Oxşadır, hə. Oxşada bilir, hə. Ona görə də o indi səni parodiya eləyir, hə. Bura bax, o... Bu film var, bu hörmüçək adam. Hə, hə, hə. Eşitmirsən də, görmüşəm onu, baxmışam da. Ay, sağ ol. Onun Azərbaycan versiyasını çəkirdilər.
Bu dördüncü mertəbədən tullanmalıydı, ora çəkilirdi. Hə, bu tullandı, deydi, yerə başı çatladı da. Ondan sonra çatdı da. Bunlara çatdı ki bu. Ha? Allah köməyin olsun. Mən də deyirəm axı, mənim bu boyda oğlum ola bilməz. Və mən də sənə deyirəm də. Git mənim bunlar, git. Salayı atam sən də. Gəl. Gəl, evi yoxdur. Atam məni oparırlar. Gəl, gəl. Gəl, gəl gülüm. Gəl, gedək evə. Buyurma. Evə gedirik, evə gedirik. Apardım məni. Yaxşı, sağ olun. Oparırlar. Evə gedirik, yaxşı da. Alo. Hə, xala. Hə, sağ olun. İlqarday necədir? Lap yaxşı. Bizdə sağlıqdır, hə. Firuz biraz xəstələnib. Bıra ağrıyır? Yox. Bəs bıra? Ay, bıra ağrıyır. Mən indi resept yazaram. Yox, belə bir problem yoxdur, hə. Yox, hə, hər şey yaxşıdır. İndi iynə vurublar. Həkim də gəlib. Yox, Firuza görə yox, yeganiyə görə. Qardaş, istəyirsiniz icazə verin, mən sizə deyim nə problemdir, sonra nə qədər istəyirsiniz danışarız. Hə, xalam da İlday da bir dəfə zəng eləyir, ona görə biraz çox. Hə, yeganiyə verirəm, birazdan danışarız. Hə, buyurun. Sadəcə burxulubdur, mən maz yazaram, onu alıb sürtürsüz, axşam yatar səhərə inşallah sağalar. Hə, mazın adı nədir? Yox, xala, sənlə deyiləm maz. Yox, heç nə... Xala, heç nə hazırlama, yox, hər şey var. Hə, bir... Hə, hə, hə. Hə, xala. Hə, yaxşı. Hə, hə, etibar da Fəridəni də, hə, öf, bizim adımızdan. Hə, oldu, hə, oldu, oldu, hə, yaxşı. Yaxşı, hə, yaxşı, hə. Hə, yaxşı, hə, yaxşı. Hə, oldu, oldu, sağ ol. Bu Zümrüt xalam da əl çəkmirdi. Mehman. Ay, mehman. Hə. Uşaqlara yemək vermək lazımdır. Gözüm aydın. Maralar da. Maralın işi var, yoxdur evdə. Yeməyi də anam hazırlayıb da. Nə olar, get mətbəxə qızdır, uşaqlara ver. Ana, deyəsən, Aysəlin də qızdırması qalxır. Başım şişdi, indi də Aysəl. Ay, ata mənə yemək... Hazırladı. Anacın, Aysel necədir? Aşı necə olacaq, qızdırması var. Sən də, ay qızım, biraz ehtiyatlı ol da. Ayağın necədir? Birə babat, yaxşıdır. Atam oradadır. Soruşma. Atam da indi boksuna məşğul olur. Az Əli İsmailov var, ha? Hə. Gedib onunla vuruşmağa ye. Ürəyimdə qalıb onun yanımda. Vay, vay, vay. Ana, bir daha bax da, həkimə zəng eləmişdim, yəqin odur. Gələ, bala, keç. Keç, keç, keç. Yəqin ona. Nə olub? Niyə danışmırsınız? Əli İsmailı nakavt eləyə bildiniz? Atacan, gözünün altına yerə nə olur? O, gözünün altını kim qaraldı? Hə? Niyə danışmırsınız? Abala, bunun gözünün altını kim qaraldı? Aa! Ata, sənəsin üzrə də göstərirlər. Qoy səsini verim. İdman xəbərlərini nəzərinizə çatdırır. Bugün Əli İsmailovla Dəmir Əjdər döyüşə çıxmışdır. Dördüncü raundda Dəmir Əjdər Əli İsmailovu nakaut eləmişdir. Ay Əjdər, sən Əli İsmailovu nakaut eləmişsən? Onda gözünün altını kim qaraldı? Dilbər xala, maşını park eləyəndə o maşınlara baxan var. Nəsə, sözləri çəp gəldi, tutuşdular Əjdər dayı ilə.
Güc bəlayla kişini onun əlindən aldım. Güc bəlayla öldürürdülər də bilmir. Bəs nə bilmişdi? Səhər sən onu vurmuşdun, axşam da o qaytardı sənə. Nə olub Cəsarət mən? Zəng eləyən kimi o da qədər gəlmişəm. Nə olub? Heç, özümü çox pis hiss edirəm. Niyə? Mən nə fil-fil adamım adam. Mən bu dəyanətə necə inana bilərəm? Hə, elə buna görə səbləşmişsiniz? Həm buna görə, həm də dəyanətin xəstə olması məni çox üzdü. Hə. Son vaxtlar mənim də çətinliklərim var. Amma Cəsarət müəllim, fikir eləməklə heç bir problem həll olunmur. Biz gəlin belə eləyək. Bugün Avrovizionun finalıdır. Bizimkilər də ona düşüblər. Bərabər yığışıq ofisə. Elə ofisdə finala baxaq, hə? Minnana, doğrudan bizimkilər finalda da axı. Hə. Əslində belə vəziyyətdə bizim kefimizin necə olması heç önəmli deyil. Əsas o iki nəfər təmsilçimizin kefinin yaxşı olmasıdır. Hmm. Uşaqları da zəng elə, elə bir yerdə baxaq. Aha. Alo? Aslan? Nə olub? Yox, mən evdə deyiləm. Bizə çatırsan? Hə, evdə adam var. Nə olub elə hamımızın vəziyyəti yaxşı deyil. Hə. Eşdirsən? Bugün bərabər yığışaq ofisə, elə ofisdə Avrovizionun finalına baxarıq. Həm də keyfimiz açılar, yaxşı? Eldarla Nigarıdırdı. Hə, Eldarla Nigarıdır da, hə. Hə, yaxşı oldu. Cəsarət müəllim, mən gedim evə deyim. Bir iki iş var, onları həll edeyim, sonra gəlim, bərabər oturaq baxaq. Haydi, haydi. Hə? Şimdi ol. Onsuz da bizimkilər də evdə, hamı yığışacaq baxmağa. Oldu. Uğurlu olsun. Hələlik, sağ ol. Aslan, nəsə olub? Yox, xəstəxanaya getmişdik, yoxlatdırdıq. Aha, əfsanə hamilədir, hə? Yox, zəhərlənibmiş, ona görə ürəyi bulanırmış. Eyb yoxdur Aslan, ürəyini sıxma. Görünür qismət beləymiş. Əgər qismətinizdə varsa, mütləq olacaq. Hı-hı. İnşallah. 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 Mehman nəyi varsa dilindədir. Ayağım burxuldu. Gör mənə necə kömək elədi. Sağ olsun. Mehman, hər şeyə görə çox sağ ol. Sən bu gün bizim əməli başda əziyyətimizi çəkdin. Həm uşaqlara yeməyi verdin, həm də ki, mənim qayğıma qaldın. Sən axı mənim həyat yoldaşımsan. Mən sənin qayğına qalmalıyam. Biz həmişə birbirimizə kömək eləməliyik. Bir də ki, bağışda, bugün səhər sənin biraz xətirinə dəyirmin, ciddim sənə. Mehman, səhər olanları mən çoxdan unutmuşam. Bizim həyatımızda əsəbi vaxtlarımız da olacaq, sakit vaxtlarımız da olacaq. Əsas odur ki, biz bax belə çətin anlarda həmişə bir-birimizə dəstək olaq. Düzdür, mən biraz əsəbləşirəm, amma yadına saxla. Yaxşı gündə də, pis gündə də mən sənin yanındayım. Tək ki, yaxşı günlərimiz çox olsun, hə? Yazıldı. Bu Filfilo Mehman harda qaldı? Özü bizi yığıb bura. Amma hələ gəlib çıxmır.
ekranda gördüğümüz Rumunya'nın temsilcisi. Bilmiyorum Cesaret Bey, doğrudan da harada kaldı görüyorsunuz. Nöbete ise Keeper'de. Ha, geldi. Bak Keeper de çok maraklıydı kime ses verecek. Çünkü müeyyen o hadiselerden. Vaziyet nerede? Altıncı yerdeyim. Çok tecrübü ve çok özel. Evdar'la Nigar yakış okuyor. Biz hiç bu yere layık değildik. Narahat olmayın. Salam, layık olduğumuz yer. İnşallah. Hevesten düşmeyin. Fransa 7, Slovenya 6, 5 Ukrayna. Ne hevesten düşmeyin? Biz Azerbaycanlıyık. Azerbaycan! Azerbaycan! 8 xal Azərbaycana, birlikdə bizim 26 xalımız var və biz hələ ki siyahıda 3-cüyük. Sağ ol. İsveçə 1-dən 10 xal gəldi. Ukraynadan isə Ruslana. Müsabiqəni Ukraynaya aparan və əsr qəhrəmana çevrilən Ruslana ilə bizə nə çəkil çəkdilər? 8 xalımız Ukraynadan Rusiyaya getdi. Our 10 bu kızla ben de şeker çektim. Neçinci yere keçdik? İkinci. Bu hala. Efsane haber tutsa. İnan ki buna itiraz edemez. Gürcistan'a, Ukrayna'dan 12 hal. San Marino'dan 8 hal. 8 go to Yunanistan'a. Bu İsveç, İtalya, bir de Ukrayna bizden el çekti. Narahat olma ikinci. 10 hal Azerbaycan'a. Çok sağ ol. Lan ben sen süper bu kadar verdi. 10 hal verdi. Bir de geçti yine. Ve Türkiye ses vermesinin neticeleri Türkiye, bir, Türkiye. Birden 7 Türkiye. Ekim olan halları Ukrayna, İngiltere 6, Rumunya 5, İsveç 4, Almanya 3, Slovenya 2 ve Avusturya 1. Türkiye'den 8 hal. 7 hal verdi Ukrayna'ya, 90 hal ikinci yer. 3 hal da İsveç'e. Gürcistan'a Türkiye'den 8 hal getti. Biz hele ki yanında 3. Ukrayna 2. pilleye yükseldi. Hiçbir problem yoktu. Bosna-Hersegovina Türkiye'de. Bak bizim 85 halımız var. 12'de Türkiye verecek. 97 olacak. Buna bak bak ihtiyaç yok. 12 points go to çok sağ olun Türkiye. Türkiye! Minnettarıq bütün tüm ve Ukrayna'nın beraber 113 halı var. Bizim ise 117 halımız ve hele ki siyahıda. Ne oldu? Birinci, Ukrayna ve İsveç. Yeni yer. 117 halından biz. Xorvatiyada növbədə. Onlara səhərəsinin 113 halı var. Sakit durun, sakit durun. Görək Xorvatiya neyini. Kisiz from Zagreb. Xorvatiya ses verməsi 7, Bosniya 6, Fransa 5, Ukrayna 4, İsveç 3, Avstriya 2, Litva və 1, Almanya. Xorvatiya nə elədi? Mənzərə dəyişir. 4-cü yerə düşdük ki. 8 xalla birinci olur və Bosniyanın da eyni xalı var. İsveç və Azərbaycan eyni 117 xala malikdir. 8 xal. Və bizə 10 xal gəldi. Xorvatiya'dan 12 xal İtaliya'ya. İnanın ki bizi birinci yerden hiç kim düşürebilmez. Bizim artık hiç kimse sanılmaz. Rusya, Türkiye, Malta bize 3'ü de 12 hal verdi. Öyle Fülfülo. Ahırıncı ülkedir. 8 Litva, demek alttan imar. İsveç'den Ukrayna bizden el çekmedi. Ama hal-hazırda biz onlardan 30-40 hal uzaktayız. Azerbaycan! Nigar, Eldar, Nigar, Eldar. Kutar, kutar, hayda! İtalya ama bunun dəxili yoxdur çünkü Azerbaycan 221 xalla birincidir. İnanılmaz. Eldar Nigar Azerbaycan nümayəndə heyəti gözünüz aydın olsun. Yevrovizya müsabiqəsinin 2011-ci 11-ci ilin müsabiqəsinin qalibi Azerbaycan. Avropa! Azerbaycan! Avropa'nın Avrasiyanın biri.
ev sahibi, çempiyonların vətəni, a!